Yevlaxda Baytarlıq İdarəsinin əməkdaşları Yevlax Mərkəzi bazarında reyd keçiriblər. Reyd zamanı həm ət kəsimi, həm də ev quşlarının satıldığı ərazilərdə bəzi nöqsanlar aşkarlanıb. Soyuducu yoxdur, evdə aparıq evə. Ona görə ki, burada soyuducu işıq keçə bilər, amma evdə işıq keçmir, nəzarət edirik. Burada keçər, ət xarab olar. Yevlax rayon Baytarlıq İdarəsinin əməkdaşları şəhər mərkəzi bazarındakı ət satışı məntəqələrində reyd keçiriblər. Reyd zamanı bir sıra nöqsanlar aşkarlanıb. Məlum olub ki, məntəqələrin əksəriyyətində ət məhsulları açıq şəraitdə saxlanılır. Tullantıların atılması üçün nəzərdə tutulan qutular isə demək olar ki, yoxdur. Bəzi obyektlərdə ətin saxlanılması üçün soyuducuların olmadığı müəyyənləşdirilib. Sanitar gigiyenik qaydaları pozanlara da rast gəlinib. Bu yaxşı heyvandır, ət üstündə, qulağın sağlamdır fiilinə görürsün. Ancaq sizin yerdə soyuq satma ixtiyarınız yox. Reyd mərkəzi bazarda ev quşlarının satışının təşkil edildiyi yerlərdə də aparılıb. Yevlax şəhər bazarı mərkəzi bazarında və digər ət satışı obyektlərində apardığımız reyd və quş bazarında apardığımız reyddən belə nəticəyə gəldi ki, bəzi obyektlərdə müəyyən nöqsanlara yol verilir. Yevlax Baytarlıq İdarəsi tərəfindən nöqsanlara yol verənlərə xəbərdarlıq edilib. Elnar İbrahimova, Qeysər İmanov, Yevlax.